Torpaqlarımızın işğaldan azad olunması uğrunda canlarını fəda edərək şəhidlik zirvəsinə yüksələn vətən övladlarının xatirəsinə ehtiram məqsədi ilə anı mərasimləri keçirilib. Vətən müharibəsi şəhidləri Əfqan Nəsirov və Teymur Həsənovun xatirəsinə həsr olunan tədbirlərdə Müdafiə Nazirliyinin və Dövlət Gömrük Komitəsinin əməkdaşları, Yasamal və Nəsimi rayonu icra hakimiyyətlərinin nümayəndələri, şəhidlərin ailə üzvləri, dostları eləcə də döyüş yoldaşları iştirak ediblər. Çəkilənlər Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin ali başkomandanı cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusunun qələbəsi ilə başa çatan vətən müharibəsinin tarixi əhəmiyyətindən, bu zəfərin qazanılmasında oğullarımızın göstərdiyi igidlik və şücaət nümunələrindən danışıblar. Şəhidlərin ailə üzvləri və yaxınları göstərilən diqqət və qayğıya eləcə də övladlarının xatirəsinin daimi muzadı tutulduğuna görə Azərbaycan Respublikasının prezidentinə və Müdafiə Nazirliyinin rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Sonda şəhidlərimizə həsr olunan şeirlər həzi aslan adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin sülhisləri tərəfindən vətənpərvərlik tərənnümü də musiqilər səsləndirilib.